Salam, Real İntervyu efirdədir. Koronavirusa qarşı mübarizənin ən effektiv vasitələrindən biri kimi hazırda peyvəndlənmə üsulu əsas götürülür və elə ölkələr var ki, onlar heç də koronavirusa qarşı peyvənd əldə etmə imkanına malik deyillər. Amma Azərbaycan o ölkələr sırasındadır ki, peyvənd problemini həll etməyə çalışıb, daha doğrusu həll edib və Azərbaycanda peyvəndlərin vurulması prosesi bir neçə mərhələdə aparılır. Söhbət şübhəsiz ki, burada yaş kateqoriyaları da əsas götürülür. Amma ümumilikdə peyvəndlərin faydası və peyvəndlərin bizə koronavirusla mübarizədə nələri verəcəyi barədə biz Amerikanın məşhur alimi Arnold Monte ilə söhbətləşəcəyik. Bundan əlavə bugün dünyada pandemiya ilə bağlı mövcud olan vəziyyətin təhlilinə və eyni zamanda COVID-19-la bağlı bir sıra digər mühüm məsələlərə də toxunacaq. Cənab Monto, hər vaxtınız xeyir. Sizi yenidən kanalımızda görməkdən məmnunluq duyuruq. Glad to be on. Mr. Monto, about the vaccination process, because... Cənab Monto, bugün dünyanın ən mühüm məsələlərindən biri peyvəndlərdir. Peyvəndlərin faydası barədə gəlin danışaq. Yaş kateqoriyaları üzrə məsələn. Biz peyvəndlənmə prosesi ilə bağlı tam və dolğun mənzərəni öyrənmək istəyirik. Description about this. The world is very eager for the vaccine. The distribution in different Salam, hazırda koronavirus peyvəndləri dünyada ən çox tələbat duyulan vasitələrdən biridir. Fərqli ölkələrdə və bölgələrdə vaksinin paylanması, dövlətlərin dərman şirkətləri ilə əldə etdikləri razılaşmalardan və müxtəlif səbəblərdən asılı olaraq qeyri-müəyyən vəziyyətə düşür. İndi isə sadəcə ABŞ-da peyvənd prosedurundan danışacağam. Onu deyim ki, insanlar burada peyvənd almağa daha çox cəhd edirlər. 65 yaş və bundan yuxarı yaşdakı insanlar peyvənd olunmaq hüququna malikdirlər. Lakin verilən vaksin hamı üçün kifayət deyil. İnsanlar peyvənd almaq üçün çətinliklər çəkirlər. Çünki peyvəndlərin effektli qoruma səviyyəsini təmin etdiyini yaxşı bilirlər. Və yaşlı insanlar ümumiyyətlə infeksiyaya yoluxmaqdan qorxurlar. Belə görünür ki, vaksinlərə tələbat sürətlə böyüyür. İnsanlar peyvənd almaq üçün çox çalışır. Hal-hazırda yaşadığımız problem dünyanın əksər yerində olduğu kimi kifayət qədər vaksinin alınması ilə bağlıdır. Yalnız bir neçə ölkə peyvənd hazırlayan müəssisələrlə daha əvvəl razılaşdıqları üçün öz xalqını lazımi səviyyədə peyvəndlə təmin edir. Sir, what is the reaction? Cənab Monto, vacib mövzulardan biri də peyvəndlərin bədəndə yaratdığı reaksiyalardır. Yəni, qeyd olunur ki, hər hansı bir reaksiyanın yaranması əlbəttə ki, təbii bir haldır. Bəs siz bu barədə nə düşünürsünüz? Yəni, peyvənd prosesindən sonra bədəndə hansı reaksiyalar yarana bilər? What happens is you get very good immunity. İnsanlar koronavirusa qarşı peyvənd olunmaqla daha yaxşı toxunulmazlıq əldə edir ki, bu da hər şeydən çox vacibdir. Virusa yoluxmuş insanlar əslində peyvənd almağa çalışırlar. Peyvənd olandan sonra bəzi insanlarda, xüsusən də vaksinin ikinci dozasını aldıqdan sonra təxminən bir gün ərzində yüngül qızdırma müşahidə oluna bilər. Biz görürük ki, vaksin effektivdir və təhlükəsizdir. Yan təsirləri azdır və nadir hallarda olsa belə bu əvvəlcədən məlum olur. Virus əleyhinə vaksin vurduran allergiyası olanlarda belə şikayətlərə rast gəlinə bilər. Amma onu da bildirim ki, bu çox nadir hallarda baş verir. Sir, Cənab Monto, yoluxmuş və sağalmış insanlara peyvənd vurulması labüddürmü? Yaxud gəlin sualı belə qoyaq. Peyvənd sırf hələ yoluxmamış insanlar üçün zəruridir, yoxsa yoluxub sağalmış insanlar da vaksin vurdurmalıdır? Bəli, elədir. COVID-19 xəstələrinin peyvənd edilməməsinə dair heç bir kontraindikasiya yoxdur. Vaksin olunsalar virusa qarşı daha yaxşı toxunulmazlıq əldə edə bilərlər. Yalnızca burada bir nüans var. Onlar müəyyən dərəcədə təbii immun sisteminə, yəni qorunmaya sahibdirlər. Buna görə də əvvəlcə risk qrupuna daxil edilən şəxsləri peyvəndlə təmin etmək daha yaxşı olar.
Sir, many countries, some countries, okay, going to buy vaccines. Başka bir məsələ. Bugün bir çox ölkələr əhali sayından artıq vaksin alırlar ki, bu da digər ölkələrə, məsələn Afrika ölkələrinə böyük problemlər yaradır. Gəlin bu prosesin təhlükələrindən danışaq. Əslində sözün əsl mənasında nə baş verir? Is it true? Well, what is the problem? I think the reason is they're not sure. Problemin ölkələrin vaksinlərlə bağlı çatdırılma tarixini bilməmələrindən qaynaqlandığını düşünürəm. Buna görə də bəzi ölkələr çatdırılmanın vaxtında olacağını düşünmür və beləliklə daha çox vaksin dozası almağa çalışaraq kifayətlənmək istəyir. Dünyada peyvənd ala bilməyən ölkələrin olduğu üçün bunun qlobal bir problem olduğuna razıyam. Bu da Ümumdünya Səhiyyə Təşkilatının görməli olduğu işlərdən biridir. Lakin aparılan tədbirlər o qədər də səmərəli deyil. Sir, about the age category for vaccination process. Cənab Monto, peyvətlənmə prosesində yaş kateqoriyası ilə bağlı şərhlərinizi bilmək istərdik. Buyurun. Well, mainly the process in the United States and in many countries is to give the vaccine. Bildirmək istəyirəm ki, ABŞ-da və bir çox ölkələrdə gedən vaksinasiya prosesinə nəzər salsaq, görərik ki, üstünlük koronavirusa daha yüksək yoluxma riski ilə üzləşən peşə sahiblərinə verilir. Çünki onlar bir çox insanlarla təmasda olurlar və özləri belə infeksiyaya yoluxduqları təqdirdə ciddi sağlamlıq problemləri ilə üzləşir. Yəni səhiyyə işçiləri, qocalar və zəruri xidmət sahələrində fəaliyyət göstərənlər bu risk qrupuna daxildir. Buna görə də ölkələr əvvəlcə kimlərin peyvənd ediləcəyinə dair peyvəndləmə proqramı hazırlamalıdır. Sir, Cənab Monto, hazırda dünyada COVID-19-la bağlı ümumi mənzərəni necə dəyərləndirirsiniz? Yəni hansı irəliləyişləri müşahidə edirik? Lap elə götürək Amerika Birləşmiş Ştatlarından. Well, in the United States the frequency, the rates are going. Qeyd edim ki, ABŞ-da virusa yoluxma dinamikasında azalmalar müşahidə olunur. Sözün açığı bunun səbəbini biz də dəqiq bilmirik. Ola bilər ki, bu infeksiyaya əvvəlki yoluxmalarla bağlıdır və yaxud insanlar doğrudan da vəziyyətin ciddi olduğunu anlayıb sosial məsafə qaydalarına düzgün əməl edir. Ən böyük narahatlıq isə daha çox virusun ortaya çıxdığı yeni variantlarının yayılma dinamikasıdır. Artıq dünyada virusun İngiltərə və Cənubi Afrika kimi yeni variantlar aşkarlanıb. The UK strain, the South African strain. What can you say about the ending of COVID-19? Bir alim kimi cavabınız çox maraqlı olardı, əlbəttə. COVID-19 pandemiyasının bitməsi vaxtı ilə bağlı hansısa təhliliniz varmı? Yəni, dünya nə vaxt bu proseslə tamamilə vidalaşacaq? Hansı ehtimallar var? I mean your answer as sciences. I don't think it's going to end completely. Koronavirusun yaratdığı təhlükənin tamamilə bitəcəyini düşünmürəm. Bu virus hər yerdə olduğu üçün dünyanın hər hansı bir yerində yoluxma davam edəcək və səyahətlər virusun ötürülmə dinamikasına çox böyük təsir edir. Buna görə bununla necə mübarizə aparacağımızı öyrənməliyik və bu məsələdə təbii ki, peyvənd çox böyük rol oynayır. Hər kəsin peyvənd olunması çox vacib şərtdir. Biz insanları qorumalı və onların virusa yoluxduqları təqdirdə ağır xəstələnməmələr üçün zəruri tədbirləri görməliyik. İnfeksiya özünü soyuqdəymə simptomları ilə göstərir. Qrip və ya digər kəskin respirator virus infeksiyaları xəstəliklərində də eyni hal baş verir. Lakin biz qripə nəzarət edə bilirik. İstəsək də, istəməsək də bu virus hələ xeyli zaman bizimlə olacaq. Sual ondan ibarətdir ki, bu nə qədər vaxt aparacaq? İnsanların normal həyat sürməsi və fəaliyyət göstərməsi üçün bir çox amillərin yerində olması vacibdir. Bu, bəlkə də 6 ay, bəlkə də daha çox bir müddətdə mümkündür. Amma bu barədə heç kim dəqiq bir şey deyə bilmir. Virus barədə hər hansı proqnozlar vermək çox çətindir. What's the difference between COVID-19
COVID-19'un Böyük Britaniya və Afrika ştamları arasında hansı fərqlər var? Bu mutasiya prosesinin nəticəsidir, yoxsa burada tamamilə yeni köklər aşkarlanıb? Buyurun. No, it's the same virus. There are just changes in the genetic. Xeyr, virus eyni virusdur. Sadəcə virusdan və şəraitdən asılı olmadan genetik materialda meydana gələn dəyişikliklər mutasiyalara səbəb olur. Qeyd edim ki, peyvənd virusun İngiliz variantına qarşı effektli olsa da Cənubi Afrika variantına qarşı eyni dərəcədə təsirli ola bilməz. Çünki virus tez-tez mutasiyaya uğrayır və inkişaf edir. Qrip virusları da daim dəyişir. Eyni zamanda peyvənd hər il yenilənməlidir. What is a special Ümumiyyətlə, Böyük Britaniya ştamının özünə məxsus xüsusiyyətləri hansıdır? Well, the British strain seems for sure transmits. Artıq hamıya məlumdur ki, virusun İngiliz variantı daha çox yoluxucudur. Virusun insanları daha çox xəstələndirib, xəstələndirmədiyinə dair məlumat hələ ki dəqiqləşdirilməyib. Amma peyvəndin virusun yeni variantlarına qarşı effektli olduğunu görürük. Biz daha çox virusun yeni variantlarının yoluxma dinamikası barədə narahat olmalıyıq. Yeni variantların ötürülməsinə nəzarət üsulu eynidir. Sir, many countries going to open the borders and many countries and Bəzi dünya ölkələri sərhədləri açırlar. Xüsusilə biz bunu Avropa ölkələrində də görürük. Buna münasibətiniz necədir? But the United States has kept its borders. ABŞ yeni variantların yayılmasının qarşısını almağın qeyri-mümkün olduğunu düşünür. Buna görə sərhədlərini nəzarətdə saxlamaqla açıb. Virusun yeni mutasiyalarının qarşısını almaq mümkün deyil. Lakin onların ötürülməsini zəiflədə və ya azalda bilərik. Sərhədlərin açılması ilə bağlı qərar vermək doğrudan da çətin prosesdir. Çünki bu eyni zamanda ölkə ticarətinə də təsir edir. Thank you so much, Mr. Monto. For most interesting Cənab Monto, təşəkkür edirik. Belə dolğun və ətraflı məlumatları tamaşaçılarımızla bölüşdüyünüz üçün və ümid edirik ki, COVID-19-la mübarizədə yaranacaq irəliləyişləri növbəti müsahibələrimizdə təhlil edəcəyik. Minnətdarıq. I hope it's better when we next talk. Goodbye. Bye. Qeyd edək ki, bizimlə bağlantıda Amerikanın məşhur alimi Arnold Monto idi. Biz cənab Monto ilə dünyada aparılan vaksinasiya peyvəndlənmə prosesindən danışdıq və onun qeyd olunduğu kimi vacibliyi bir daha vurğulandı. Odur ki, koronavirusa qarşı, COVID-19 infeksiyasına qarşı ən effektiv mübarizə üsulu hazırda peyvəndlənmədir və mütləq şəkildə də bu ölkəmizdə həyata keçirilən prioritet məsələlərdən biridir. Salamat qalın, biz birlikdə güclüyük.